Hər vaxtdan xoşbəxt olun dəyərli izləyicilər. Mən Nail Sadıqov hər birinizə salam verirəm. Bu videoda sizlərlə ibtidai sinif ixtisası üzrə müəllimlərin şəqablı imtahanına hazırlaşan müdaviimlər üçün həftəlik sınaq imtahanı dördlü istifadə olan suallar izanı vermiş olacam. Həftəlik sınaq imtahanı faiz bölməsinə əhatə edir. Bildiyimiz kimi 2024-cü il Miq proqramından etibarən artıq faiz bölməsi istifadə olunmuş olur qəbul imtahanlarında. Ona görə faiz bölməsini detallı formada bilmək lazımdır. Bu video ictimai edir. Yəni ətrafınızda olan hər kəslə paylaşa bilərsiniz. Zəhmət olmasa videonu bəyənməyi və paylaşmağı unutmusunuz ki, digər müdavi mərhələsində faydalı bir video olmuş olsun. Dərslərimizə qoşulmaq üçün ekranda aşağı sol tərəfdə görürsüz, 055 239 20 41 nömrəsinə yazaraq detallı məlumatları əldə edə bilərsiniz. Kimlər ki bu sınağı işləməyibsə, bizimlə paralel formada videonu saxlayaraq işləyə bilər. Birinci sual. 0.56 hissəsi ilə 0.3 hissəsinin fərqəli 4 olan dedikdə 78%-ni hesablayın. 156-yanı 56 faiz deməkdir, 0.3-yanı 30 faiz deməkdir. Başqa sözlə 56 faizdən 30 faizini çıxırsınız. 56 faiz - 30 faiz. Yəni 0.3. Bildiyimiz kimi onluq kəsrlərdə bu yazılış doğrudur. Lab istəsəz 0.003-də yaza bilərsiniz. Yəni vergüldən sonra rəqəm və rəqəmlərin arxasında ürəyinizi istəyən qədər sıfırlar yazmaq olar. Yəni heç bir sıxıntısı yoxdur. Zaten eyni birədə dalınmış olacaq. İndi burada 0.56-dan 0.3 çıxmaq 56%-nin 30%-i çıxmaq mənasına gəlir. Bu da bərabərdir 26% etmiş olacaq. Yəni bizə deyir ki 26% 54 olan ədədin məyəni. İndi bu istəni silirəm. 26% 54 olan ədəd. Təbii ki mən bu ədədi tapmağa məcbur deyiləm. Çünki məndən bu ədədin 78%-ni soruşursa, biz altdan belə yazırıq. 78%dən x. Təbii ki, kəmil ədədi tapıb sonra onun 78%-ni hesablamaq olar, amma bu vaxt ikisidir. Sadəcə 26% 54dırsə, 78% x yazırsınız və çarpaz vurursunuz. Sonra tənasübün xassəsinə əsasən 26 * x = 78 * 54. Burada istəsəniz vurup da belə bilərsiniz və ya da ixtisar aparmaq olar. Belə ki, 26 ilə 78 ixtisar gedir. Yəni hər birini 26-ya bölürəm. 78 26-ya böləndə düşür 3. Üç. 3-ü 54-ə vuran da deyəcək 162. Yəni axtardığımız ədədin 78 faizi 162-yə bərabərdir. Maraq üçün istəsəz həmin ədədi tapa bilərsiniz. Sual 2. Sinifdəki qızlar oğlanların 5/3 hissəsini təşkil edir. Qızlar oğlanlardan neçə faiz azdır? Qızlar oğlanların 5/3 hissəsini təşkil edir. Onda belə bir yazılış yaza bilərəm ki, oğlanlar oğlanlar bərabərdir 5x olsun və yaxşı 5 nəfər də götürə bilərsiz. Qızlar isə bunun 3 hissəsidir. Yəni 3x şəklində yazıla bilər. Bizə deyir ki, qızlar oğlanlardan neçə faiz azdır. Oğlanlar özü 100%dir. Yəni 5x-i biz 100% kimi götürürük. 3x isə sual işarəsi bilinmir nədir. Zaten vuran zaman burada x-lər ixtisar edəcək. Yəni formatda vuracam. 5 vurulsun x vurulsun sual işarəsi bərabərdir sual işarəsinin yerinə v lap a da yaza bilərik, fərqi yoxdur. Olsun a ərifi. Bərabərdir 3 vurulsun x vurulsun 100. Yəni 3x latən 3 vurulsun x deməkdir. Buradan x tərəfsiz də gedir. 100-dən 5-i ixtisara aparsam 20 qalmış olacaq. Yəni a = 60-a. 60%. 60 İndi Qızlar neçə faiz azdır? Qızlar oğlanların 60%-ni təşkil edirsə, yəni 40% daha azdır mənasına gəlir. Doğru cavabımız D variantına uyğun gəlir. Sadə də düşünə bilərsiz. Məsələn, 5 oğlan var və bunun 5-də 3-ü qədər, yəni 3 nəfər də qız var. Bizə deyir ki, 3 ədədi 5 ədədindən neçə faiz azdır? Yəni bu mənaya gəlir də. 5-in özünü 100% götürürəm. 3-ü də x% götürmüş oluram. Bu da olur 60%. Yəni 5, daha doğrusu 3, 5-in 60%-idirsə Arada 40% boşluq var, yəni 40% daha azdır. Bu ikinci sualdı, edir. davam edirik. Sual 3-ə baxırıq. Biri digərindən 40% az olan iki ədədin cəmi 96 edir. Kiçik ədədin rəqəmləri cəmini tapın. Bu tipli suallar asan formada yazmaq üçün biraz onluq kəsr bacarığınız mütləq sürətli olmalıdır. Biri digərindən 40% azdırsa, ədədin birinə x götürsəsəz, 40% az olan digər olacaq 0.6x. Yəni düşünün ki, ədədin biri 100-dürsə, biri ondan 10 40 faizdir. 100-dən 40 çıxsa nə qədər? 60 faiz. Yəni faiz olaraq düşünsək. İndi bu 1-dir. 1-in 60 faizi elə 0.6 deməkdir. Yəni asan olsun deyə belə yaza bilərik. Təbii ki, natural ədədlərlə də işləyə bilərsiniz, amma onluq kəsr ilə yazsaz işiniz daha qısa olmuş olacaq. Sonra bunları cəmləyirik. Çünki cəmi deyir 96-dır, bərabərdə 96 yazmış olacaq x nə sıfır tam onda altı x toplənir. 1.6x bərabərdir 96-ya. x də bərabərdir 96-nı böləcəm 1.6-ya. Və da 16 ya da 960-ı bölürəm 16-ya. Bildiyimiz kimi onluq kəsrlərdə bölənən və bölənin hər birini eyni birədə də vuraraq işimizi rahatlaşdırırıq. Yəni burada 10-a vurdum ki bu ədəd natural ədədə çevrilsin. İndi 960-ı 16-ya böləndə 96 altı dəfə bir dənə 0 yazsam oldu 60. Yəni mənim xim 60-dır. Demək ki, böyük ədədimiz 60-a bərabərdir. Çünki bu ədədi mən x demişdim. Kiçiyə də desə bundan 40%-dir. Yəni bunun 60%-dir. 60-ın 60%-i 36-dır. Və salam, kiçirinin rəqəmləri cəmini tap. Yəni 3-ün 6-nı toplayacam edəcək 9. Sual 3, doğru cavabım C variantına uyğun gəlir. Sual 4. Avtomobil əvvəlcə bütün yolun 24%-nə Bahs edirəm, qalan yolun 0.75 hissəsini getdi və 95 kilometr yol qaldı. Bütün yolun uzunluğunu tapın. Faiz və onluq kəsr arasındakı münasibəti detallı bilmək lazımdır. Yenidə qeyd edirəm. Düşünün ki, yol əvvəlcə 100% idi. Təbii ki, hər şey başlanğıcda 100% olur. Avtomobil bütün yolun 24%-ni gedir. Yəni 100-dən 24-ü çıxacam, qalacaq 76%. Faiz. Növbəti etapda diqqətli olursunuz. Qalan yolun 0.75-ini gedir. Qalan yol nədir? 76. 76-nın 100%-nin 75 hissəsi, yəni 75 faizini tapmalıyam yəni və ya 4/3 hissəsini tapmalıyam yəni mənasına gəlir. 76 faiz çıxılsın. %75, yəni 76-nın 4/3-ü, yenidən qeyd edirəm. Biraz da detallı yazım istəyirsiniz. 76-nın 25%-ni, daha doğrusu 75%-ni tapmaq üçün 76-nı 75-ə vurub 100-ə bölürəm. Zaten burdı ixtisarla gedir. Burada 3 qalır, burada 4 qalmış olur. Yəni 25-ə bölsən 4 də 3 oradan alınmış olur. Sonra 76-nın özdə 4-ə zaten bölünür. 19 qalmış olacaq. 19-la vuracam. 3-sə edəcək 57. İndi bu hissəni silsək, yəni 76-nın 75% 57 deməkdir. Vaxt diqqət yetirin bu hissəyə. Qalan yolun 75-in. Yəni sonra nə baş verir? Sonra 57% də gedilir. 100%dən. İndi 76-dan da 57-sini çıxsaq, 76-da - 57 bizə verir 19%. Faiz. Yəni yekun olaraq yolun 19% qalmış oldu və bu da 95 kilometr deməkdir. Onda belə yazırsınız ki 19% faiz, 95 kilometr. Təbii ki, bütün yol 100%dir. 100%, faizdir, 100 isə x kilometr olmuş olacaq. Bu hissiyə diqqət yetirmək lazımdır və salam onu da çarpaz formada vurub tapmaq olar. Yəni x-i 19-a vuracam. Burdan yazıram 19x = 100 * 95. Və salam. İndi 95-nə təbii ki 19 ixtisar gedir. Hər tərəfini 19-a bölsəm burada 5 qalır. 100-ü də 5-ə vuranda deyicək 500 kilometr. Doğru cavabımız 4-cü sualda E variantı olmuş olacaq. Sual 5. Ədədin 40%-inin 25% ədədi neçə faizdir? Təbii ki, bu tipli suallarda faizin qızıl ədədi adlandırdığımız 100 ədədindən istifadə etmək daha elverişlidir. Düşünək ki, ədədimiz 100-dür. 100-ün 40%-i 40-dır. 40-ın 25%-i. 40-ın 25%-i 40-ı vururam 25-ə, bölürəm 100-ə. Onla da, məsələn, elə 100-nə 25-i ixtisar aparmaq daha elverişlidir, yox. Bu formada da yaza bilərik. 4-lə də 2-ni ixtisar aparsan, birdə 2 qalmış oldu, 2 beşin 10 olmuş olacaq. 25% ümumi ədədin 4-də biri deməkdir də. Kimsə bu ixtisarlarda çətinlik çəkirsə, birbaşa da vura bilər. Yəni 40-ı vurun 25-ə, sonra 100-ə bölə. Yekun cavabınız 10 olmuş olacaq. Yəni 40-ın 25% 10-dur. Ədədin biz 40%-ni tapdıq, 40. 40-ın 25% 10. 10 100-ün neçə faizidir? 10 100-ün elə 10 faizidir də. Biz də ona görə 100 ədədindən istifadə edirik ki, 100-ün məsələn 5%i 5dir, 100-ün 70%i 70dir. Burada da yekun cavabı 10% aldım, yəni 100-ün elə 10%i 10-a bərabər olmuş olur ədəd olaraq da düşünsək. Və salam. Doğru cavabımız D variantına uyğun gəlmiş oldu. Sual 6. Televizorun ilkin qiyməti əvvəlcə 5-də 2 hissəsi qədər azaldı. Sonra yeni qiymət 40% artdı. İlkin qiymət necə dəyişdi? Yenə də fikir verin, hətta qiymət qoyulmub burada. Onda biz Televizorun qiymətini 100 manat düşünə bilərik, asan olsun deyə. İlkin qiymətə əvəz 5-lik hissəsi qədər azaldı. Yəni 100 manatın 5-lik hissəsini də 100-ü 5-ə bölürsüz, düşəcək 20, 20-nin çevranda edəcək 40. Başqa sözlə 40 manat azaldı. Yəni 100 manatdan çıxıram 40 manatı, qalır 60 manat. Hal-hazırda endirimdən sonra televizorun qiyməti 60 manatdır. Sonra yeni qiymət 40% artır. Yəni televizorun qiyməti 60 idi, Yeni qiyməti 40% artırıram. 60-ın 40% nədir? 60-ı vurursunuz 40-a, bölürsüz 100-ə. Onda ixtisar aparanda 24 qalmış olacaq. 60-ın üstə də 24 gələndə dedir 84 manat. Yəni televizorun qiyməti 84 manat olmuş oldu hal-hazırda. Bizə deyir ilkin qiymət necə dəyişdi? İlkin qiymətimiz 100 manat idi, hal-hazırda 84 manatdır. Təbii ki 16 manat ucuzlaşdı. Bu yəxtə 16% ucuzlaşıb. Doğru cavabımız C variantı mümkün gəlmiş olur. Təkrarlayırəm, yəni konkret hansısa bir ədəd verilmirsə 100 ədədini üzərlə işləmək daha əlverişlidir. 7-ci sual. Müəllim maaşının 10%-ni ev kirayəsinə verir. Onun maaşı 25% artarsa, maaşının neçə faizini kirayəyə verəcək? Yenə də unikal ədədimiz olan 100 manatdan istifadə edirəm. Yəni müəllimin maaşı düşünürəm ki 100 manatdır. İndi bunun 10%-ni ev kirayəsinə verirsə, bunun kirayə pulu 10 manatdır. Qıraqda yazdaq. Onun maaşı 25% artır. Yəni 125 manat olmuş olacaq. 125 manat artdıqdan sonra 100%dir. Ev kirayəsi təbii ki, dəyişmir. Yəni 10 manatdır. 10 manat isə x olmuş olacaq. Yəni 10 manat 125 manatın neçə faizidir? Çarpaz vuracağam. Yəni onu 100-ə vuracağam, 1000, sonra 125-ə böləcəm. Aha, bəs onda x bərabərdir 8 olmuş olacaq. Yəni F kirayəsi maşının 8%-ni təşkil etmiş olur. Doğru cavab C variantına uyğun gəldi. Sual 8. 4 natural ədəd verilmişdir. Birinci ədəd bütün cəmin 1/5-idir. Deməli 4 dənə natural ədəd deyir: 1, 2, 3, 4. Aha, birinci ədəd bütün cəmin 1/5-idir. 1/5 nə deməkdir? 1/5-i biz yüzdə vursaq, faiz olaraq. Qalır 20. Bax bunu silirəm. Düşünək ki, Bu 4 ədədin cəmi 100-ə bərabərdir. Onda birinci ədəd bunun 20%-dir. Ümumi cəmin. Təkrir edirəm, ümumi cəm 100%-də də belə fikirləşərik. İndi birinci ədəd qalan üç ədədin cəminin neçə faizidir? Qalan üç ədədimiz təbii ki, buradakılar 80%-dir. Və 20 80-in neçə faizidir? Bunu tapmaq üçün 80-in özünü 100% götürəcəm. 20-nin özünü isə x faiz götürmüş olacaq. Sonra çarpaz vururam. Davamın buradan yazaq. Yəni 20-ni vuracam 100-ə, 2000. 80x bərabərdir 2000 yazıram. Sonra 200-ü də 8-ə böləndə 25 düşmüş olacaq. Yəni doğru cavabımız E variantına uyğun gəlir. Sual 9. Avtomobilin yanacaq çanının 25 faizi benzinlə doludur. Sənə 14 litr benzin əlavə olunarsa, onun 50% dolmuş olacaq. Yanacaq sənin neçə litr benzin tutur? Sadə formada fikirləşə bilərsiz ki, 25%-in 50%-ə qalxdı. Yəni 25% artım oldu və bu 25% bizə 14 litr bahasına başa gəlmiş oldu. 14 litr. İndi təbii ki, bu 100%dir avtomobilin yanacaq çəmi. Bu da x litr olacaq. Sarpaz vursaq 114-ə vurub 25-ə bölsək bu cavabımız 56 litrə uyğun gəlir. Yəni D variantına. 10-cu suala keçid edirik. Su, duz və yoddan ibarət olan qarışığın 20% su, 50% yoddan ibarətdir. Bu qarışığın 1/5 hissəsini götürüb yerinə həmin miqdarda su əlavə etdilər. Alınan yeni qarışıqda duz neçə faizdir? Yenə yəni də düşünürəm ki, bu məhlul 100 qramdır. İşim rahat olsun deyə. Şərhdə bizə verir ki, bu su duz və yoddan ibarətdir. İndi bunun 20% sudur. Yəni 20 qramı sudur. 50% yoddur. Yəni 50 qramı yoddur. Yerdə nə qədər qalır? Cəmi 100dür. Yerdə qalır 30. 30 qramı da duzdur. İndi bu qarışıqdan qarışıq hamısı bir-birinə də 1/5 bir hissəsini götürürəm. 100-ün 1/5-ini götürsən, yəni 100-ün 1/5-i 20-dir. Yerdə qalır 80. Burdan xətt çəkirəm diqqət yetirək. Yəni ikinci artıq mərhələdə 80 qram bizim qarışığımız var. Yenə də eyni qayda üzrə burdan yazıram: su, duz, yod. Təbii ki, məhlulün içərisinə nə qədər götürsək belə, onun içərisindəki faiz miqdarı dəyişmir. Çünki qarışıqdan götürmüşəm mən. Yəni 80 qramın yenə də 20% sudur. 80-in 20%-i 80-i 20-yə vurub 100-ə bölürəm. Edəcək 16. Sonra 50% yoddur. 80 50 faizi 40. Sonra 30 faizi də duzdan ibarətdir. 80 30 faizi 24 etmiş olur. Bunu götürdük. Sonra yerinə həmin miqdarda su əlavə edirlər. Nə qədər götürmüşdüm? 20 qram. Yəni suyun üzərinə gətirib əlavə 20 qram əlavə edirəm. Oldu nə qədər? 36. Duz nə qədərdir? Duz 24 olaraq qaldı. Yod nə qədərdir? 40 olaraq qaldı. Bunu cəmləsəniz, yenə də 100 olduğunu görəcəksiniz ində alnə yeni qarışıqda duz neçə faizdir? Duz alnə yeni qarışıqda 24 faiz olmuş oldu. Doğru cavab 10-cu sualda C variantı olmuş oldu. Təbii ki, faiz bölməsini mümkün qədər detallı bilməlisiniz, çünki qəbulda sualların ən azı biri bu bölmədən olmuş olacaq. Mütləq sürətlə detallı öyrənmək lazımdır ki, qəbulda düşəcək o bir sualın ötəsinə gəlmiş olaq. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, bir sonrakı saxslarda görüşərik, hələlik.